Yuxuda fal görmək yaxşı əlamət hesab olunur. Yuxu sahibinin bir insana sədəqə verəcəyinə, lakin bunu könülsüz edəcəyinə işarədir. Buna görə sədəqəsi Allah qatında qəbul olmayacaq. Yuxuda fal görmək iki tərəfli münasibətlərdən xəbər verir. Bu, ayrıldığı keçmiş sevgilisinə dönərək yaxşı bir münasibət quracağını göstərir. Yuxuda falına baxdırdığını görmək yuxu sahibinin pis insanların təsiri altına düşəcəyi kimi yozulur. Yuxuda falına baxdırdığını görmək yuxu sahibinin həyatının gözəl olacağına, uğurlu, dinç, xoşbəxt yaşayacağına işarədir. Allaha şükür etməli olacağını göstərir. Yuxuda falçıya getdiyini görmək yuxu sahibinin həyatında bəzi geriləmələrin olacağını göstərir. İnsanın pis hadisələr üzündən boşluğa düşəcəyini, başqa işlərə üz tutacağını və xoşbəxt olmayacağını ifadə edir. Yuxu sahibi onun üçün mənəvi dəyəri böyük olan hədiyyə alacaq. Yuxuda falına baxdırdığını görmək xoş xəbərlərə işarədir. Yuxu sahibinin həyatında yeni və müsbət olayların olacağından xəbər verir. Yuxuda falına baxdırdığını görmək yuxu sahibinin özünə inamını yenidən qazanacağını və xoş günlər yaşayacağını göstərir. Yuxuda falçıya sual vermək yuxu sahibinin çox maraqlı olduğuna dəlalət edir. Yuxuda falçıya sual vermək yuxu sahibinin xəyallarına qovuşacağını bildirir. Yuxuda falçıya inanmamaq yuxu sahibinin əlinə düşən fürsətlərdən istifadə edə bilməyəcəyi kimi təfsir olunur. O, sonradan buna peşman olacaq. Yuxuda falçıdan qaçmaq yuxu sahibinin absurd qərarlar verəcəyinə işarədir. Yuxu sahibinin böyük ziyana səbəb olacaq bir işdən qurtulacağı anlamına gəlir. Yuxuda kiminsə sənin falına baxdığını görmək yuxu sahibinin saf insan olduğunu, hər şeyə inandığını göstərir. Yuxuda kiminsə sənin falına baxdığını görmək gözəl günlərdən xəbər verir.